Qubadlı rayonunda səfərdə olan əməkdaşlarımız ermənilərin növbəti vəhşiliklərinə şahidlik ediblər. Vəhşicəsinə dağıdılan azərbaycanlılara məxsus evlər və xarabalığa çevrilmiş Qubadlını sən demə düşmən təlim keçmək üçün ərazi olaraq istifadə edib. Səfalı dağlarla əhatə olunan Qaçaq Nəbinin yurdu qəhrəmanlar diyarı Qubadlı. Yol boyu dağılan evlər, sönən ocaqlar 27 illik anasız qalan, gözü qəmli böyüyən uşağı xatırladırdı. Təbiət də sanki doğma birinin gəldiyini hiss edirdi. Gəlişimizə sevinən bu doğma torpağın yaşlılıqları da bir başqa idi. 27 il bəlkə də daha əvvəl əkilən və baxma ehtiyacı olan ağaclar bizi qarşılayırdı. Ətrafa diqqətli baxanda isə bu vətən həsrətinə bir niskil də qarışır. Buradan sanki bir vəhşi qəbilə keçib. Vaxtı ilə səs-küylü rayondan bizə yalnız xarabalıq qalıb. Kəndindən keçəndə isə illər əvvəl hazırladığım reportaj yadıma düşdü. Qubadlının bu kəndində 2013-cü ildə ermənilərin qanunsuz məskunlaşdırıldığını yayımlayanda düşünməzdim ki, qalib ölkənin vətəndaşı olaraq bura gələcəm və bu mənzərələri öz gözlərimlə görəcəm. Qubadlının Xanlıq kəndində arxada gördüyünüz qəsəbə işğal dövründə İşxanazor adlanıb. Azərbaycanlılara məxsus evləri sökən ermənilər daha sonra burada yeni bir qəsəbə salıblar. Hərbi baza və hərbi istehkam rolunu oynayıb bu qəsəbə və bura ən çox ermənilər xaricdən köçürülür və burada terror üçün təlimlər keçiriblər. 27 ildən sonra tarixi ədalət bərpa edildi və ötən ilin oktyabrın 25-də Qubadlı rayonu tamamilə işğalçılardan azad edildi. Bu illər ərzində isə düşmən Qubadlını təlim meydanına çevirdi. Bu da azmış kimi hər yerdə mina təhlükəsi qoydu. Anaman əməkdaşları deyir ki, bu rayonda daha çox iki cür piyada əleyhinə minaya rast gəlmək olur. Onlardan biri OZM-72, digər isə PMM-1 və 2-dir. Amma ən təhlükəlisi gördüyünüz bu OZM-72-dir ki, bunu həm də tələmin adlandırırlar. Rusiya istehsal olunan, piyada əleyhinə tullanan qərpəli minadır. Tələ məftiliyinə işə düşür və bu hissiyə MUV bağlanır. MUV 2, MUV 3, MUV 4 bağlanır və bu açılır. Bu hissədə açıldıqda ora kapsul atılır və partlaş zamanı o partladıqda 80 santı qalxır yuxarıda. 50 metr radiusdə olan bütün canlını məhv etmə gücünə malikdir. İçərisində də bunun 2400-ə qədər qəlpələrinin sayı var. Minanın özündən 15 metr sağa, 15 metr sola çəkilir, yerdən 20 santı xarindən. Həmin o məftilləri görmək insan çətinlik çəkir və hərəkət elədikdə o ayaq həmin tələ məftilinə ilişir. Anamanın əməkdaşları, vətəndaşları məhz bu faktları nəzərə alaraq azad olunan torpaqlara icazəsiz getməməyə səsləyir. Aytən Əhmədova, Mirrəsul Cəfərov, ATV Xəbər, Qubadlı.